çətin bir atış idi və uğursuz alındı. McLaughlin üçüncü üçlüyü Perkins Andrew Platik əl ötürmə və Jeremy əl olub sərətçi Həmzəyev üçlü alınmadı McLaughlin gecikdi. Xəzirdə McLaughlin çox maraqlı mübarizə izləyirik. İsmailov önü boşdur. Səid İs daha çat qərar verə bilərdilər. Səid İsmailov əraziyə daxil oldu. Geriyə doğru ötürmə, ekstra ötürmələr və İsmailovdan sıyrıldı. Ramiz Qulevə blok. İkinci oyunu, həll edici oyunu. McLaughlin. İsmailov. McLaughlin. Boyalı bölgədə onun qarşısını almaq. Qarasının mərkəzindən. Həmzəyevin atışı alınmadı. Hücum reboundu. Onun oyundan çox şey asılıdır. McLaughlin kənara doğru ötürmə. İtirəcəkdi. İsmailov əl ötürmə və mümkünsüzə yaxındır. Perkins Aliyev ötürməsi və daha səviyyəli çempionata transfer olundu. Altınlıqda olan digər dördlü isə 4-də 1 finaldan mübarizəyə Amil Həmzəyev qanayan yaranı kim dayandıracaq Xəzirdə? Baxaq, Maklaf sol dirsəkdən orta məsafə alınmadı ardıcıl, uğursuz Cəbrail Əkbərov blok Johnson içəriyə daxil